Salamlar, xoş gəldiniz. Bugün canlı-canlı efsane saldırılarını etməyə davam edəcəyik. Dünənləri artı 30 aldım. Çox qəşəng bitirdim dünəni. Dünənləri də saldırılar paylaşdım. Biraz bərbad saldırılar idi, amma məsələn o 99 yüzdədə qalmağı xatırlayıram hələ də. Nətər 99-dur ən altdakı. Nəysə, bugün inşallah 320 gəlsin, riyaziyyatımızı bir işlədək. 320 gəlsin 5593-ün üstünə. Məsələn 5900-ü keçmək olar. Amma biz mal olduğumuzdan, biz yox mən. Mən mal olduğumdan başaramayacağam yəqin ki. Bu səfər kraliçada buzul mors var. İnanıram ki, yaxşı keçər. Bir də qanimetləri xərcləməyi unutdum. Yadıma salın bir dənə də bu savaş. Hətta yadıma salasız bilmirəm. Hə. Buradan necə saldıram? Haranı alım? Hissədən saldırım mən ordunu. Buradan kraliçəni qoysam. Amma orada da dağıla bilər. Elə eləyərəm ki, dağılmasın da. Barbar kral çünki çox vaxt çöllə gedir. İndi buralardan Tesla falan da çıxacaq. Dünənləri düşmən olduq Tesla ilə. Allah'ını da. Hə, indi özəllik basa bilərəm. Zehir düşəcək. Neynək? Ateş saçarlardan birini alsam. Ateş atarlardan daha doğrusu. Adlarını heç vaxt düzgün deyəmədim də. Şampiyonu çəkdik. Üstdən bəlkə saldırım. Amma oradan da klan kalesi falan çıxıb. Buradan ataq yavaş-yavaş orduyu. O tazılar falan. Buz qoləmi yoxdur. Nə yaxşı. Buz qoləmi yoxdur. Kraliça alar oranı. Mən ümid edirəm ki, alacaq. Görməzliyim də var. Əgər ki, çox hasar. Hətta alar, ehtiyac yoxdur. Bir dənə balon da orada çox hasar verəm. Bu qədər. Buranı sarmaşdır. Zehir atılmadan. Orada yavaş-yavaş irəliləyir. Birisi məni izləyir. Görürəm onu, amma kimdir? Hayda, hövkə atdığım yerdə problem oldu. Şampiyon ölməyini istəmirəm, ona görə özəllik bastım. Barbar kralı da bas. Buranı bir də sarmaşdıracağam. Açıl. Heh. Kimə taxıldı o təkli? Nəysə, buradan 3 ulduz gələr. İnanıram ki, gələcək inşallah. Buna da at onu. Əlimdə bir dənə kəllə avcısı saxlayıram. Saxlamağıma nə gərək vardı, mən də bilmirəm. Kraliçanın yeni gələn kostyumu qəşəngdir. Heh. Zehir kulesi yatıbdır deyəsən. Kəllə avcısına baxaq. Heh. Ulduz gəldi. Efsanevi. Orman koruyucusu nədir Allah? Orman koruyucusu. Hər nəysə, heç çoxdan yaxşıdır bir dənə kostyumumuz oldu. Hə, keçən dəfə fail olduğum düzənlərdən biridir. Roket mızraq burada olsaydı var ha. Öf, öf. Neynək bizim hələ. Bax, kasırğa çıxa-çıxa iminli oradan çıxdı axı. O qədər yerin içində, hə. Şey də ölsün, tek boynuzlat. 2 dənə görünməzliyimiz orada getdi boşuna. Allah'ına da. Çək, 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 çək. Oo. Gediyorduk, gediyorduk. Bunu da üstdən saldırın. Üstdən saldırın, neyini? Təsəllülərdən biri. Neyini, iki tərəfə baxmasın, ən azından birisinin arxasından saldırmaq daha yaxşı olar. Buzul morsumuz da var da bizim də bu dəfə. Bütün orduyu sal getsin. Şampiyonu da at. Şampiyon öləcək deyəsən. Şampiyon öldü. Nə hasar verdi ki, ona edənsi öldü. Bu dəfə fail olduq yəqin ki. Hay Allah, buzul golemlərə taxıldılar. Buz golemləri. Abo. Yox, buranı sarmaşdır. Orada əriyəcək. Barbar kralı bas yetsin, bas yetsin. Oranı təmizləyər özü. İnşallah 3 gəldi. Koruyucu oranı təmizləyər deyəcəkdim. Şey açıldı, sarmaşıq açıldı. Barbar kral, sənə qaldıq. Barbar kral. Üç ulduz gəlmədi. Hər dəfə illa 3 ulduz atanmadığımız yer oladı. Çox kupa. Orada şampiyonu kaybettim axı. İstədim özəllik basam, amma ilk ağlıma gələn şeyi eləmədim. Ona görə zibilə keçdik. Bas divarları, bas, bas. Divarlar bitdi. İndi bunlar. Çox bahalı deyə divarlar. Gəl hətta buradan bir dənə də dönüşdür. Bir dəfə də bas. Divar yüzüyünə də bas getsin. Son bir daha basa bilərik mi dedim amma. Toplayıcılardan da qaymət oldu. Burada elmas gizlənib. Aha, nəsə yüksəldə bilirik. Nə yüksəldim, nə yüksəldim. Aura. Heh, belə. Yenə pis düzən gəldi da. BD tərəfdən girəcəm deyəsən. Ya hardan? Axlıma başqa yeri gəlmir. Burada hələ ki təmizləyəcəyim. İlk görünməzliyə atmazdan əvvəl çox hasar yeyirik də. Tesla çıxmasa da. Çıxdı görünməzlik içindən. Aa. Nədir buz golemləri? Yox, yetilərdir. Helal olsun. O klan kalesi yavaş yavaş getsin oraya. Yox, buz golemini etdilər. Onda həmən orduyu salaq. Barbar kralın gözləmədim. Oranı sarmışdı. Bilsin. Səkən toplar çox təhlükəlidir. Canları tez dolsun. Şampiyon. Şampiyon onu. Soldakı biniciləri saya salmadılar. Heh, buranı. Barbar kral içəri getsin deyə atmışdım da orada partladı. Hər nəysə 3 gəldi yəqin ki. Oo. Kəllə avcısı adamdır. Yazın yorumlara. Helal olsun. Oldu da oldu. Unuttum. Şampiyonumuz var. Koruyucu yaşayır. Ha getdi getdi. Helal olsun. Barbarlar adamdır. Onu da yazın. Burada indi barbar kral özelliği basacağım. Ha, kasırga apar apar. İndi basa bilərəm. Super. 3 ulduz gəldi. Çətin düzən idi. Üçləməyimiz çox yaxşı oldu. Sandıq, sandıq, sandıq. Ender. BD binası 16 divarları var. Nə etməliyəm? Hardan saldırmalıyam? Tek boynuzlu ata görə məcbur oluram. Şey atıram, görünməzlik. Yoxsa ehtiyac yox idi. Onu öldür, hə. Giga bomba var orada. Olsun, biz giganı da alarıq, miqanı da alarıq. Qəşəng. Əlimdə bir dənə şey var. Kəllə avcısı var. Yox, atmayacağam ya da. Onsuz da onu dondurdular, alarlar. Ordunu sal. Barbar kralı. Heh, saldıq içəri bir təhər. Bu hissəni sarmaşdırıram. Balonu çəkdi, neynək, qurtardıq gənə. Hələ ki salamatçılıqdır. Bir dəqiqə. Bunları atayım, unutmuşam. Kraliçe, helal olsun kraliçem. Buradan gələr üç. Gələr, gələr. Barbar şahın özelliği də qəşəng atdım. Bu günləri ağlım yerindədir. Doğru düzgün saldıra bilirəm, şükür Allaha. ...5900 kupa inşallah gələr. Amma yox, bayaqları fake olduq. Bəlkə gəldi. Şansımıza qalıb. Ayda, belə düzənlərdən qorxurdum da mən. Ay Allahım, ey. Buradan 3 ulduz gəlməyəcək yəqin ki. Mən belə düzəni üçləyəmirəm. Özümə inanmaq məsələsi deyil. Orduma görə yəni 3 ulduz gəlmir. Kasırga getdi, yenə orada çıxdı. Yan prensi alasan, hə neyini? Almadı, geri zəkalı. Altdan girsəm orada əriyəcək, çox narahatam. Ha, buz golemləri ora getsin. Pekkalar kraliçeyi tanklayar. Buradan ordunu salıram. Şampiyonu hələ qalsın. Şampiyonu hətta at indidən. Burada Minyon Prens biraz problem yaradacaq. Ordu. Allah, yanlış şeyler attım. Ordunun nə vardığını anlamağa çalışıram. Neynik, qaytardıq. Özellik basaq. Buranı bir də sarmaşdıraram. Tam kapatanmadım. Deyirəm də, buradan 3 ulduz gəlməz. Kraliçə çöldədir. Məsələn, bu bələklər niyə gedib elektroya taxılırlar? Çox vaxt elə olur. Nəysə, 91%, 29 kupa. Ay, nə tər eləyim? Bu düzəni üçləyənmərəm. Yalan danışmayacağım, üçləyənmərəm. Nə buradan da kasırğa çıxa da. Tək boynuzlu at əcəlini axtarır. Bomba biraz gec partlasaydı. Eləyəcəm o zehir kulesini də alım. İndi çək. Hə. Buradan saldıracağım. Bəlkə Barbar Kral da atın buradan. Hələ bir ordunu salım. Buradan Tesla çıxacağı çox bəlli idi. Barbar Kralı oradan attım. Buranı sarmaşdırıram. Çəkdi də. Barbar Kral belə deyəni alar. Mən buradan ordunu irəlilətim. Özelliği basmağı unutmuşam. Alın da nə onu. Buradan da üç gəlməyəcək dediyim kimi. Çünki heç mənlik deyil bura. Kazıcı. Qazı biraz geç sərsəmlətdi. Yox, buradan üç gəlməz. Kraliçemiz yaşayır. Amma o da öləcək indi. Heç olmasa biraz yüzdə topla kraliçə. Çəkdi də, monolit vuracaq. Titan yenə çöldən gedib. 29 kupa. Buranı üçləyə bilərəm. Bura şansım var. 3 ulduz atma şansım var. Yəni, kancasız düzənlərə mən 3 ulduz atarım. Nəysə, buradan bir dənə təmizlik eləyim. Hansı tərəfə yaxşı koridor atsam, oradan saldıraram. İndi at, tək boynuz at da gəldi. Tilkini aça bilsəydim, şampiona tilkini taxardım, ora getməməli idim. Dinamit. Bir dənə də görünməzlik. Ona vurmadı, ona vurmadı. Öfkə kulesini aldıq. Çək, çək. Üstdən saldırmalıydım normalda. Neysə, fərq eləməz, fərq eləməz. Şampiyonu da at getsin yenə. Kraliça buradan qəşəng irəliləyir. Büyücülər də oyalayır ha. Buranı sarmaşdırdım. Orada hələ ki salamatçılıqdır deyəcəkdim. Şampiyon canının azaldığını gördüm. Buz golemləri var yenə. Özellik bas. Hansı tərəf çox qalsa bura. Bas burada öfkəni. Ətrafda kahramanlardan bir dənə yaşayır. Hələ ki atamıram. Keçən dəfəki səhv eləməyəcəm. Şam öldü də ha. Ruhlar da var hətta. Hasar verərlər ona. Hə, gəldi. 3 ulduz gəldi. Mutluluk. Neyse, buradan ataq. Oo, oradan girmək səhv idi. Nə varsan? Nə varsan? Şampiyon. Şampiyon. Onu indi elə atıb alacam. Alta getdin ha. Açın oranı. Heh, indi ata bilərəm. Yoxsa sağa sola gedəcəkdi. Barbar kral. Kraliça oradan getsə daha yaxşı olardı idi, amma ooo, qəşəng sarmaşdırdım oranı. Bas bas bas, şampiyon çünki öləcəkdi. Hayda, ora görünməzlik aktiv oldu. Orada dağılacaq. Bas özellik. At barbarları, at, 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 at. Əlimdə bir dənə kəllə avcısı var. Kəllə avcısı. Kraliçaya dağıldın ha. Oranı da alarıq inşallah. Sarmaşdırma açıldığı kimi. Çox gözəl. Üstümdəki nəzər silinibdir. Üstümdə bir nəzər var idi. O nəzər qalxıbdır. Yoxdur daha nəzər. Savaş günlüyünə baxanda 1, 2, 3, 4, 5 dənə 3 ulduz atmışıq. 285 kupa. Çox qəşəng. Bu günümüz çox süper keçdi. 5838 kupa ilə ən iyi oyunculardan yer ələ gələk. 350. İlk 400-ə girmişik. Keçən də ilk 500 idik. 350. İnşallah ilk 200-dən nasib olar. Kürəsəldə baxım neçənciyəm. Kürəsəldə 100 miniciyəm heç olmasa. 104.998. Nəysə dostlarım, onda bugünlük videomuz bu qədər olsun. Sabahki videoda görüşmək üzrə. Sağ olun, salamat qalın.